Hasan Radyo. Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar. 100 FM-ə qulaq asırsınız. Asan Radyoda mikrofon qarşısında aparıcı mənəm Ruslan Zeynal. Çox maraqlı bir mövzudan danışacağam, ona görə də təklif edirəm ki, radyonun səsini artırın. Əvvəldə qeyd edim ki, bu verilişimiz Avropa Birliyinin maliyyə dəstəyi ilə Avrasiya Əməkdaşlıq Fondu və Konstitusiya Araşdırmalar Fondunun birgə həyata keçirdiyi Agroviziya layihəsi çərçivəsində reallaşır. Bu layihə çərçivəsində çox böyük işlər görülür. Mən bunu özüm şahidiyəm. Və bu layihə ilə bağlı indi studiyamızda çox maraqlı bir insan var. Rəftarə Şükürova, Citrus Vadisi. Məhz bu mövzuda danışacaq Rəftarə xanımla. Xoş gəlmişsiniz. Çox sağ olun. Maraqlı adınız var. Atam qoyub. Rəftarə. Bəli. İlk dəfədir bu adı işlərəm. Rəftar sözündən deyək. Yəqin ki, rəftar sözündəndir. Yəni, elə uşaqlıqdan kimə adımı soruşub, demişəm Rəftarə. Hökmən ikinci sualı gözləmişəm ki, nə? Mən də deyirəm Rəftarə. O dəqiqə deyirlər ki, bəs kim qoyub, deyirəm atam rəhmətliyə qoyub adımı. Rəftarə xan, Lənkəranda yaşayırsınız. Bəli, Lənkəran şəhərində. Cənub bölgəsinin ən gözəl güşələrindən biri Lənkəran şəhərində. Bax, necə oldu ki, Lənkəranda kənd turizmindən özündə birləşdirən Citrus Vadisini yaratdınız? Danışın biraz bizə. Mən iftihar sinif müəllimi işləmişəm 32 il və bağımızı quranda, yəni təsərrüfatımızı quranda həm bağı idarə edirdim, həm müəllim kimi fəaliyyət göstərirdim. Amma sonralar isə birbaşa artıq qərar verdim ki, bağı idarə edeyim. Nə əkirdiniz o bağda? Bağda kivi, feyxua, sitrus meyvələri və subtropik meyvələr yetişdiririk. Bağımızın yerləşdiyi ərazi çox gözəldir. Dağın ətəyində, gölün qırağında yerləşir. Və hər dəfə bağımıza daha doğrusu girəndə həmişə özüm bir qonaq gözü ilə baxırdım öz bağımıza ki, görəsən kimsə gəlsə bu bağ xoşuna gələcək. Burada, buradan da ideya yarandı. Hə, buradan da həm ideya yarandı. Sonra da ki, bir başqa layihə var idi. Uşaqla gəlib deyəndə ki, agroturizm layihəsi var, iştirak eləmək istəyərsiniz. Və mən, necə deyərlər, 5.50 bu layihəyə qoşuldum. Niyə Citrus Vadisi? Çünki bağımızda ən çox sitrus meyvələridir. Bağımızda elə yetişən meyvələrə görə çoxun qoymuşuq ki. Kreativ ad fikirləşmişsiniz, fərqlidir. Həm də yəqin turistləri cəlb eləmək üçün. Həm turistləri cəlb eləmək üçün. Xüsusən də Amerikadan gələn turistlər. Ona görə də Citrus Vadisi Azərbaycan dilinə tərcüməsi Citrus Valley adlanır. Və bizim necə deyək, hədəfimiz təkcə Azərbaycanlı yox, ümumiyyətlə bütün xaricdən gələn qonaqları da təsərrüfatımıza cəlb eləməkdir. Yeri gəlmişkən, onları daha çox nə cəlb eləyir turistləri, gələn qonaqları? Yəni, girdilər sizin bağa, onları təəccübləndirə bilirsiniz. Təsəvvür eləyin ki, radio olsa da, düzdür, bizi həm də kameralar çəkir, yəni bu görüntülər sonra yayılacaq. İstəyirəm ki, radio dinləyicilər sizin o bağınızın özəlliyini təsəvvürlərində, beyinlərində, xəyallarında canlandıra bilsinlər. Ta ki, yaz aylarında. Qapıdan girdi. Qapıdan girdi. Sol tərəfdə qəşəng kivi plantasiyası uzanır. Çox belə gözəl kivi plantasiyasıdır. Neçə hektardır bağınız ərazi olaraq? 15 hektardır. Və sağ tərəfdə isə feyxua plantasiyasıdır. O da 6 hektar ərazini. Ondan sonra gilas var bağımızda. Bağımızda o sitrus meyvələrinə yanaşı gilas və alça, bir çox başqa meyvələrdən əkmək də məqsədimiz. Bütün il boyu turistlər üçün bağı maraqlı eləməkdir ki, bəli. Yəni ki, il boyu biz bağımıza gələn qonaqlarımız hansısa meyvədən dadına baxa bilsinlər. Daha çox hansı yəni xarici ölkələrdən turistlər qəbul eləmişsiniz ölkə olaraq? Fransızlar çox olub bağımızda. Aha. O gün Malaziyadan qonaqlarımız var idi, Malaziyalı qonaqlarımız var idi. Sonra Rusiyadan olan qonaqlarımız olub. Bir çox ölkələrin səfirliklərinin nümayəndələri olub. Məsələn, bir neçə gün bundan qabaq Argentina səfiri bağımızda idi. Argentinanın səfiri, Azərbaycandakı səfiri. Bəli, çox gözəl. Bəli. Maraqlıdır, o kividən yiyəndə nə cür reaksiya verdi? Yox, hələ indi o yazda gəlmişdi, payızda da olur bir dəfə bir bağımızda tədbir var idi. İndi hal-hazırda, yəni bitən bitkilərdən, meyvələrdən nəzərdə tuturaq.
kivi indi yetişmir yəqin. Yox, hamısı payızda yetişir. Amma indi alça var. Gilasdan da bir alça, gilas və bəli, bunlar çiyələyimiz var ki, bunlar reaksiyası mənə çox maraqlıdır. Öz dilində nə dedi? Məsələn, özləri çiyələy dərib yedirlər. O tağdan dərilmişdir. Çiyələyin dadı tam başqadır. Tam başqadır. Məsələn, Malaziyalılar gəlib o qarpızların qabağında, qarpız da indi bu dəqiqə qabağımızda. Hamısı yığılmışdı ailəlikcə. Orada belə çox belə iri ölçülü qarpızlarımız var idi. Onun qabağında qalıblar, şəkil çəkdirirlər ki. Həm də bu yəni, orqanikdə. Həm orqanikdə, həm də ki, Avropada. Bilirsiniz necə? Çox insanlar var ki, məsələn, girən kimi bağa deyirlər ki, Feyxo bağını göstərirlər, deyirlər ki, bura zeytun bağıdır. Məsələn, gələn hamısı deyir ki, bu zeytun ağacına oxşayır. Məsələn, biri var idi o dəfə, bir neçə gün bundan qabaq turistlərdən, Feyxo ağacının çiçəkləri çox gözəl çiçəkləyir, Feyxo ağacı. Və qırmızı belə çox gözəl çiçəyi var. Yəni, onu sözlə təsəvvür eləmək, onu görmək lazımdır. Gəlib görərik. İnşallah. Və yerdi Feyxo ağacına baxır, deyir ki, mən elə bilirdim ki, çox şey bilirəm, amma demək olar ki, heç nə bilmirmişəm. Mən bilmirdim ki, məsələn, Feyxo ağacı bu cürə gözəl çiçəkləri olur, gül ağacına bənziyir. Elə kivinin özü, kivi özü də çiçəkləyəndə çox gözəl olur. Məsələn, mən kivinin erkək dişi ağacların olduğunu, bəli, erkək dişi. Öyrəmiz. Yəni, erkək ağacı olmasa, diş ağacı evə bilmir. Məsələn, bu da turistlərə çox maraqlı gəlir ki, yəni, belə də olur, deyirəm, belə də olur. Sonra, ümumiyyətlə, bəzi mənə soruşurlar ki, biz ilin hansı fəslində bağa gəlsək daha gözəl olar. Mən isə deyirəm ki, ilin hər fəslində bağımız gözəldir. Yəni, dörd fəsildə, dördündə də gözəldir. Çünki bizim yerlərin payızda bir ayrı gözəlliyi var. Təsərrüfatımız dağın ətəyində olduğuna görə, bizdə də ki, dəmir ağac meşələridir. Bəli, nadir dəmir ağac. Nadir dəmir ağac və dəmir ağacı da payızda çox gözəl olur. Elə bir ki, meşə ot tutub yanır. Qırmızı, yarpaqları qırmızı, sarı, belə. Azərbaycanın bütün bölgələri gözəldir, amma cənub bölgəsinin o xüsusi, spesifik bəli, gözəlliyi, təbiəti var. Bəli. Eyni zamanda bağımızın bir üstünlüyü də, məsələn, deyirsiniz, nəyə görə ilin bütün fəsillərində, sitrus meyvələri həmişə yaşıl olduğuna görə, İlin bütün fəslimizdə bağımız gözəldir. Yəni, yaşıl ağacı, yaşıllıqdır. Hər tərəf yaşıllıqdır. Yəni, meşə o tərəfdə ot tutub yansa da, amma ki, bağımız yamyaşıldır həmişə. Çox gözəl. Həmişə yaşıllıq olsun bağınızda. Dəyərli dostlar, hörmətli dinləyicilər, yeni qoşulanlar üçün qeyd edeyim ki, çox maraqlı bir qonağım var. Sitrus vadisinin sahibi. Bax, belə təqdim edəcəm. Rəftarə Şükürovanı. Maraqlıdır mənə. Qadın sahibkar olaraq Sitrus Vadisini yaradarkən qarşınıza hansı çətinliklər çıxdı və yaxud da imkanlar yarandı? Öz təcrübənizi bölüşün, zəhmət olmasa. Mən indi bu suala cavab verəndə biraz necə deyim, bədənim istiləndi. Yəni ki, o sualın yadıma düşdü əvvəl. Əziyyət yadıma düşdü. Yəni ki, çox böyük çətinliklərdən biz keçib bu bağımız indiki vəziyyətə gəlib çıxıb. Yəni ki, həm amma əziyyətsiz də heç nə yoxdur. Heç nə yoxdur, amma ki, əsas odur ki, nəticəsi gözəldir. İndi yəni regionda seçilən bir bağımız var. Biz bu layihədə seçilmiş onun təsərrüfatdan biriyik. Yəni ki, əziyyət çox olub, çətinliklər çox olub. Məsələn, bir qadın kimi fermer olmaq, bu çox, bir neçə il demək olar ki, bunu hamıdan gizli saxlayırdım ki, nə ilə məşğul ol. Nə bilim, utanırdım, deyirdim ki, hamısı, kimsə düzgün başa düşmədi, deyəcəklər ki, qadın hara, çöl hara, belə olurdu. Yəni, mən hər gün şəhərdən durub kəndə gedirəm. Soruşurdular ki, mən bundan qabaq bir başqa yəni, biznesimdə olmuşdu ki, soruşurdular ki, haradasan, deyirəm, yəni, məktəbdən çıxdığıma görə, nə ilə məşğulsan, demirdim ki, fermer təsərrüfatı ilə məşğul. Yəni, siz pedagoji fəaliyyəti saxlayıb, təsərrüfatla məşğul olmağı bir balaca özünüz üçün ağır və çətin hesab edirdiniz və bunu həzm eləmək çətin olurdu, yoxsa necə? Mənim şəxsən özüm üçün, yəni bu sevdiyim peşə idi, sevdiyim, daha çox sevdiyim sahə olduğuna görə, mən uşaqlıqdan təbiət vurğunuyam. Həmişə ağacları, gülləri, çiçəkləri hamısını sevmişəm və ona doğru da bütün həyat fəaliyyətim ona doğru gedib və sonda necə deyirlər, bir insan kimi özümü tapmışam bu bağda, bu fəaliyyət növündə mən demək olar ki, indi mən mənəm.
Mən bir Həm də bağa baxarsan bağ olar, baxmazsan dağ olar deyib atalarımız. Siz yəqin ki o bağa yaxşı baxdığınıza görə indi seçilən və eyni zamanda xarici turistlərin qarşısına çıxarılması mümkün olan bir az sayda bir nümunəvi bağlardan biridir sizin bağınız. Yəqin ki belədir, yəqin ki. Amma ki bunlar da hamısı çox böyük zəhmətin bəhrəsidir. Amma əsas odur ki, nəticə var. Nəticə var və bugün biz üzə açıqlıqla qonaqlarımızı qəbul edə bilirik. Və həmişə də qonaqlarımız bizim təsərrüfatdan ayrılanda gülər üzlə, yəni ki, yenə də gələcək meyvələr nə vaxt yetişir, məsələn, kivi nə vaxt yetişir, feyxo nə vaxt yetişir, o özəyitin beyinlərində plan quraraq bizdən ayrılırlar. Yeri gəlmişkən, sizcə, bax, Cənub bölgəsinin aqrar turizmini inkişaf elətdirmək üçün və daha çox turisti cəlb eləmək üçün ölkəmizə nələrə ehtiyac var? Bir peşəkar mütəxəssis kimi fermer olaraq nə düşünürsünüz, nələr lazımdır, nə tələb olunur? Sadəcə olaraq mənə belə gəlir ki, addım atmaq lazımdır. Yəni bu aqroturizm sözü də ilə aqroturizm fəaliyyəti də yeni olduğuna görə bəziləri tərəfindən çox da hələ necə deyirlər, hələ onu qəbul edə bilmirlər beyinlərində. Amma ki, məncə bir zəhmət çəkmirsən, bir tutaq ki, bir gözəl bir bağım var, bir bağ yaratmışsan, onu kiməsə təqdim eləyəndə, mən hər dəfə o qonaqlara bağımızı təqdim eləyəndə, gördüyümüz işləri göstərəndə ürəyim dağa dönür, özüm fəxr eləyirəm, əlbəttə, yəni ki, gördüyüm işdən zövq alıram birinci, ikinci də ki, bu qonaqları ki, onu təqdim eləyirəm, onların üzündə təəccübü görəndə ya heyrəti görəndə, bu... belə də, yəni daha irəli getirir, ləzzət verir və daha irəli getməyə sövq edir. Rəftara xanım, bax, bizə bu dəqiqə həm də Cənub bölgəsində qulaqsılar Asan Radio, eyni zamanda sizi çox bir, böyük bir auditoriya görəcək. Nə məsləhət görürsünüz sahibkar xanımlara xüsusən? Onlara tövsiyələriniz nədir? Ola bilsin, kimsə yeni başlamaq istəyir və yaxud da bir arzusu var sizin kimi. Başqa sahədə çalışır. Amma istəyir ki, bir bağ yaratsın, böyük bir təsərrüfat sahibəsi olsun. Nə tövsiyə edirsiniz onlara? Burada nə demək istəyərdiniz? Deyərdim ki, heç nədən qorxmayaraq, heç nədən çəkinməyərək, necə deyərlər, qollarını çırmalayıb işə başlasınlar və nəticəsi çox gözəl olacaq. Yaxşı olacaq. Yaxşı olacaq. Əsas inamdır da bu işdə. Əsas inamdır. Amma təbii ki, müəyyən maliyyə məsələləri də var. Onlar da var, amma ki, ən əsası bu işdə inamdır. Mənim inamım olmasaydı, biz çox böyük çətinliklərlə, yəni ki, bu bağ belədir ki, yəni ki, bizim özümüzdən asılı olmayar burada təbiətin şıltaqlıqları var. Amma ki, bütün bunlara mənim daxilimdə həmişə bir inam var idi ki, yaxşı olacaq, yaxşı olacaq. Və yaxşı da oldu. Və yaxşı da oldu və daha yaxşı olacaq inşallah. Biz indi, məsələn, təsərrüfatımızda qonaqları qəbul edirik. Onlara, bizim bildiyiniz kimi, regionun mətbəxi çox gözəldir. Bəli, yəni təbii. Ki, Cənub bölgəsinin dadlı yeməkləri var, məşhurdur. Və qonaqlarımız gələndə bir ləzzətlə yedikləri yeməkləri görəndə, o da adama bir ayrı ləzzət verir. Yəni ki, heç yerdə yemədiyi yeməkləri gəlib bizim Cənub bölgəsində yiyə bilərlər. Yemək yeyəndən sonra da bağda gəzirlər ki, həmin o yediklərinin enerjini... sərf etsinlər, həzm eləsinlər. Çox gözəl. Və bizlə bərabər onlar bağda işləyə də bilərlər, yəni arzularından, istəklərindən asılı olaraq. Yəni bu aqroturizm fəaliyyəti tək passiv turizm deməzdim ona, həm aktiv turizmdir. Yəni bizimlə meyvə toplaya bilərlər. Hətta əlbət ki biz, olubdu bizə... gələn xarici turistlərdə misal üçün o səfir, Argentinan səfiri bəli, biz də Argentinan səfirinə qəşəng geyinib... zəmbil vermişdik bizim yerli zəmbildən o özləri meyvə yığırdılar kivi yığıblar fotolar yığırdılar. Var o fotolar var, fotolarımız var hamısı çox gözəl. Yəni ki, və hər gələn qonaqla da foto çəkdiririk ki, birazdan biz də sizinlə şəkil çəkdiririk. İnşallah. Təşəkkür edirəm sizə. Çox sağ olun. Gün o gün olsun, sizin əraziləriniz sayı böyüsün, təsərrüfatınız daha da böyüsün. Yəni bu silikon vadisi kimi, sitrus vadisi də daha böyük ərazini əhatə eləsin və amin. Biz də fəxrlə deyək ki, Azərbaycanda bu cür xanımlar var, fermerlər var, təsərrüfat sahibləri var. Sizə uğurlar işlərinizdə. Çox sağ olun. Siz də çox sağ olun ki, dəvət elədiyinizə görə və bizə diqqət yetirdiyinizə görə siz də çox sağ olun. Təşəkkür edirəm. Əziz dostlar, hörmətli dinləyicilər, bu Rəftarə Şükürova idi. Lənkəranda yerləşən Sitrus Vadisinin sahibi.
Və qeyd edelim ki, bu verilişimiz Avropa Birliyinin maliyyə dəstəyi ilə Avrasiya Əməkdaşlıq Fondu və Konstitusiya Araşdırmalar Fondunun birgə həyata keçirdiyi Agroviziya layihəsi çərçivəsində reallaşdı. Sizinlə aparıcı mən idim Ruslan Zeynal. Hələlik.